İzleyicileri, 6 may 2021-ci il tarixində verilişimizə başlayırıq. Mövzumuz sabah 7 may 2021-ci il tarixində Bakının mərkəzində 28 may metrosunun qarşısındakı meydanda saat 15:00-da baş tutacaq mitinglə bağlıdır və qonaqlarım Avropada yaşayan bloger fəallardır. Fuad Ağayev, Eşad Məmmədov, Maksud Bəy Mahmudov, Qabil Məmmədov, İmadəddin Bəy, Orxan Ağayev, Manaf Calilzadə, Süleyman Süleymanlı və az sonra bizimlə Vidadi İskəndərli, Məhəmməd Mirzəli qonaqlarımız olacaq. Biz sabahki mitingin səbəblərini danışacağıq və eyni zamanda ölkədə baş verən ən son hadisələri bugün blogerlərlə birgə müzakirə edəcəyik. Bayram Məmmədovun İstanbulda ölümü ilə bağlı ortada olan faktları, məlumatları sizinlə bölüşəcəyik, müzakirəni edəcəyik. Qonaqlarımı da salamlayıram, xoş gördük hamınızı. Aleyküm salam. Değerli hümmetimler, herkesten xahiş edirəm, yayınımızı beğenin, paylaşın, yayın. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun. Və bəylərin hamısının, bizim bugünləri efirdə olan qonaqlarımın YouTube'da kanalları var. Və Azərbaycanda, Azərbaycanın internet mekanında belə danışılmayan, verilmeyen informasiyaları, məlumatları məhz bizim kanallar Orxan Ağayevin, Hüseyin TV, Manaq Cəlilzadənin, Diktator TV, Süleyman Süleymanlının, Paz TV, İmadəddin Bəyin, Xalq TV, Qabil Məmmədovun, İnqilaba Doğru, Fuad Ağayevin və Eyşad Məmmədovun, Eyşad Bəyin bildiyim qədərilə Eyşad Bəyin də Mağara TV adlı yeni YouTube'da kanalı açıldı. İndi digər qonaqlar Məhəmməd Mirzəli, Made in Azərbaycan kanalından tanıyırsınız və eyni zamanda Vidadi İskəndərli də bizimlə bərabər olacaq. Azad Sözün efrindən onu çox yaxşı tanıyırsınız. Bundan əvvəl də Azərbaycanı sirkələyən məlumatlar paylaşırdı və bu səbəbdən də İlham Əliyevin şəxsən qəzəbinə gəlmişdi. Atasının qəbrini belə mındırlamışdılar, özünə suiqəstlər təşkil etmişdilər. Birazdan özü qoşulacaq. Kimdən başlayaq? Sabahları miting barədə 19 mart mitingini də təşkil etmişdi blogerlər və ora fəvarələr meydanına da insanlar gəlmişdi öz problemlərini işıqlandırmaq üçün, demək üçün və elə Azad Sözün izləyicilərinə də problemini şikayətçi insanlara da buradan çağırış edirəm ki, əgər probleminiz varsa, əgər şikayətiniz varsa, deməyə sözünüz varsa, sabahları da meydandı. 19 martda kimisə saxlamadılar, tutmadılar, döymədilər, həbs etmədilər. Gəldilər polislər sadəcə və baxdılar, müdaxilə etdilər və çıxıb getdilər, bir neçə nəfəri götürdülər, sadəcə oradan uzaqlaşdırdılar. 50 metr, 100 metr sonra dəyəsən sərbəst bıraxdılar. Yəni bu qədər oldu mənim bildiyim qədərilə. Sabahlarda heç bir şey olası deyil. Blogerlər özləri danışacaqdır. Buyurun, sözü kimə verək ilk olaraq? Qabil bəy, buyurun Qabil bəy, mikrofonu açın zəhmət olmasa. Neysə, deməli, hər birinizi salamlayıram, Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Elə sağ olsun Tural sadıqlığını bizə şərait yaratdı ki, ən əsas günü sabah mitingdir, biz burada öz sözümüzü deyəcəyik. Əsasən belə düşünürəm ki, mən hiss elədim ki, iki hissədən ibarət iki sual olacaq. Burada yəni ki, bir İlham Əliyev tərəfindən deməli öldürülən jurnalist, siyasi fəal Türkiyədə. O barədə sual olacaq, amma birinci əsas sualımız irəliyə baxmaq lazımdır. Bu rejimi dəyişməsək, hamımız bir-bir öləcəyik və cəhənnəmə gedəcəyik. Ona görə artıq bizim hər şey faciələrdən danışmışıq. Faciələrdən zaten blogerlər də yəqin danışacaq. Əsas məsələ nədir? Əsas məsələ birinci, mitingin hiss edirik ki, mitingə çox adam çıxacaq. Həqiqətən
Bakı Yazırlar mı qruplaşması sağ sizə olun. Qabil bəy? Bəli, qruplarımız da var, dəstək verən təşkilatda hər şey normal idi, hər şey gözəldi. Mitingə sabah çox adam çıxacaq. Hətta rayonlarda da aksiyalar olacaq. İndi ola bilər belə çox yığılsın, hansısa bölgələrdə miting olsun. Çağırışlar çoxdur, dəstək çoxdur. İnanın ki, mən sizə yəmin edirəm ki, 10 min adam, 5 min 10 min arası meydana çıxsa, sevdiyiniz partiya rəhbərləri də onların partiyalarından bir yerdə özləri də gələcək orada partiyanın funksiyonerlərindən. Bu məlumatlarım da var. Qaldı ki, insanlar çox yığılarsa dünyanın gözü Bakıda olacaq. Səfirliklər, digər nümayəndələr də gələ bilər ora. Hələ Joe Biden gələndən bəri deməli demokratiyaya çox böyük önəm verilir. Əziz həmvətənlərim, dəyərli soydaşlarım, Trump'ın vaxtında mən zaten bu faciələrdən danışmayacağım. Kısaca başka motive toxunacağım. Trump hamı bilir ki, Amerika'da da bunun söz söhbəti gedir ki, Trump'ın prezident seçilməsində son anda Rusya hackerləri kiber hücumu öz böyük tövbəsini verdi Trump'ın seçilməsində. İndi bilmirəm. Her neyse. Ama mən belə başa düşürəm ki, Trump'ın devrində demokratiya dünyada boğuldu. Bunu açıq etiraf eləməyə dəyər. Elə bizim Əli Bəyin mitingində də olan o xalqa qarşı zorakılıq heç bir Amerika tərəfindən, Avropa tərəfindən dəstəklənməməsinin elə bunun bariz bir nümunəsi oldu. İnanın Allah'a bizim üstümüzdən tankdan keçərdilər və nə Putinə görə də nə Amerika səsini çıxardardı. Amma inanın ki, həqiqətən biz Əli Kərimlinin o meydanda tutulanda biz meydana çıxsaydıq, 50 nəfər o meydanda şəhid olsaydı, bugün yalandan deyirlər 3 min, bugün 8 min şəhid üçün ağlamazdıq, 12 min şikəst insanlar üçün ağlamazdıq. Mən hərbiçiyəm, mənlə oxuyanlar generaldır, polkovnikdir. Mən bilirəm ki, nə qədər adam şəhid olub. Təkcə döyüşün 9-cu günündə Füzuli Cəbrayıl istiqamətində 5 mindən çox şəhid verdik. Değerli həmvətənlərim, değerli soydaşlarım, 26 rayonu koyup yazırlar. Orada 3000'e yakın şehit. Azərbaycan 26 rayondan ibarətdir. Bakıda Güya, Beyləqanda, Astara'da, Bakıda eyni sayda şehit olub. Belə şey ola bilər mi? Ona göre, əziz həmvətənlərim, miting ne demekdir? Biz bir gözlüyük de bak. Biz gözlüyük ki, hamı deyir, bilir ki, ya inqilab olacaq, ya üsyan olacaq. Kardeş, ya inqilab olacaq, ya üsyan Sabahı olacaq. İnan nedir bu? gözləntiləriniz çoxdur mu? Böyükdür mü? Yok, bu inqilab üsyan var idi, yok sabah dinç Tamam. mitingdir. Ama umumiyyətcə de İlham Əliyev haçansa bu yaxın vaxtlarda ya inqilab olacaq, ya üsyan olacaq. Ve indi bir təsəvvür edin, biz gecə qalxdıq. Gündüz şimdi qalxan her yer kamera. Gecə qalxdıq o Quba hadisəsi kimi 10 dənə rayon, 20 rayon qalxdı. Kardeş, Amerika'da bakacak, Avrupa'da bakacak. İndiye kimi bunlar İlham Əliyevi istemeseydi, bir 50 bin, 100 bin adam meydana çıkardı. Elə de oradan da İlham düz deyir, bunlar teröristlerdi. Elə təsəvvür edin ki. Ama hiç olmasa bizi bir 10 bin, 20 bin, 50 bin, 100 bin meydanda görmelidirler ki, sabahki üsyanda ya inqilab döneminde bize hak versinler. Bakın Belarusya bir ay meydanda oldu, Belarusya kalktı, Rusya kalktı. İndi o Moskva yansa da, Peter yansa da deyəcəklər xalq istəmir Putin. Ama bizde nəsə olsa deyəcəklər yox, bunlar narazı değildiler. Yəqin elə İlham Əliyev düz deyirdi. Neyse. Deməli biz buna göre istəyirik xalq nispeten bu mitinglere sıcak yanaşsınlar. Bugün gördünüz yine de karar verdi. Sanki İlham Əliyev cəmaatı meydana səsləyir. Bugün de dediler 15 yaşına kimi deməli uşaqların artık hicab takması olmaz, qadağa. Əziz həmvətənlərim, bizim zorlanan qızlarımızın əksəriyyətinə baxın son zamanlar. Məsciddə zorlanan qız 15 yaş, o birisilər 15, 14, 13 yaş. Mehriban 33 parla. Yəni elə bu din bir balaca tərbiyə qalacaq, mərfət qalmışdı. Bu hicab taxan ya taxmayan fərqi yoxdur. İnsanlarımızda mərfət qalacaq qalmışdı. Azərbaycanın 70% hələ qeyrətini özündə saxlayıb bir 30% satqın ora bura Dubaya, Türkiyəyə getsək də ya bu İlhamla irəli desək də bu şərəfsizliyə sussaq da 70% ama bir qeyrətli insanlar qalıb da 80% bunlar zaman gözləyirdilər. İndi sən hicabı da çıxar, nə bunu ilə bunu ilə bu qədər də olmaz axı. İndi bax çıxıb bayaqları mənə indi atıb. Prezidentin təhlükəsizlik şurası rəhbəri Ramil Subov deyir ki, Ramil Subov.
Biz Ermənistanın iqtisadiyyatını çiçəkləndirməyə, nə bilməyə, nəyə hər an hazırıq. Töhfəmizi verməyə hazırıq. Bunu İlham Əliyev də deyirlər, qardaş. Qaz verir, işıq verir. Daha bizim başımıza açılmayan oyun qalmadı. Hələ gətirdikləri Türk əsgəri dəstgərimizi öldürəndə 3000 dollar alır. O pul da inanın ki, İlham Əliyev göndər. Bu anda terör örgüsündən İlham Əliyevin bağlılığına soxarmı? İndi siyasi fəallara toxunmuram, növbəti sualda toxunacağam. Yəni, dəyərli həmvətənlər, biz çox çıxmalıyıq. Bələdiyyələr, deməli, mitingin vaxtını hər dəfə mənə bir gün tamaşaçılar şikayət edir, vaxtını tez-tez deyin. Miting saat 15:00-dadır. Bakı şəhərində 28 may metrosunun yanında Cəfər Zafarlı heykəlinin deməli, ətrafında, rayon və şəhərlərdə icra hakimiyyətinin qabağında, kəndlərdə də bələdiyyələrin qabağında. Çox sayılı rayonlardan artıq mən məlumat toplayıram ki, insanlar çıxacaqlar. Təşəkkür edirəm. Təşəkkür edirəm bəy. Reqlamentə uyğun danışaqsın. Bir 10 dəqiqə yaxında artıq verilişimiz başlayıbdır. Süleyman bəy, sözü sizə verirəm. Elə məhz Qabil bəyin biraz öncə qeyd etdiyi məlumata toxunaraq bəlkə başlayaq. Bu hicab məsələsi 15 yaşına kimi olan qız uşaqlarının valideynlərə gəl onları evdə hicab taxırsa, hökumət deyir qadağan edir onu. İndi bu, necə, bu məlumat doğrusu əslində mənim rastıma çıxmayıb. Rastıma çıxıb, amma məlumat dəqiqdir mi? Bilgilisiniz mi? Dəqiqdir. Məlumat yəni bu, dəqiqdir, məlumat. Necə olur onda bu çöldə 15 yaşında qız hicabdırsa, polis onu saxlayacaq, pasportuna bağacaq, başını yoldan açacaqdır. Bu nə deməkdir? Yoxsa cərmə mi eləyəcəkdir? Nə baş verəcəkdir? Yəni biz başqa geyimli paltarlar görürük ki, paltarlılar görürük ki, onlar üçün bəs bu qadağa yoxdurmu? Bu geyim azadlığını pozmaqdır. Və dindarlar xüsusilə onda bu aksiyaya qoşulmalıdırmı? Buna etiraz etmək lazımdırmı düşünürsünüz? Elmir Şirəliyev də bizə qoşuldu. Xoş gördük Elmir bəy də. Xoş gördük, mərziz. İnternetdə problem var. Süleyman bəy, buyurun Süleyman bəy. Çox sağ olun, çox sağ olun Tural bəy. Hər birinizi dəyərli həmvətənlər, dəyərli Azərbaycanlılar, bəylər və bizi izləyən hər kəs. Hər birinizi salamlayıram, apellyatorlar, sizlərini salamlayıram. Aktiv olaq öncəliklə bəyənək, paylaşaq. Belə deyim, dilimizdə də var, paylaşmaq gözəldir. Mövzu əgər 15 yaşına, yəni ki, sual daha doğrusu 15 yaşına qədər çatmış insan, az yaşlı uşaqların hicab bağlamasına Azərbaycan hakimiyyətinin məsmillər məclisdə bunun lehinə qərar qəbul edilib ki, olmaz. Mən belə bir cavab vermək istəyirəm ki, məhz bu ən gözəl şans, ən gözəl söz demək haqqı verir ki, sabah Azərbaycanda mövcud olan bütün dindar qardaşlar, bütün dindar bacılar, bütün gündə 5 rükət namaz qılan insanlar, hər biriniz bütün bu vicdansızlıq və nəysə elə vicdansızlığa etiraz olaraq sabah sizlər də 7 maya çıxmalısınız. Sabah sizlər də 7 maya çıxmalısınız. Ey mənim dindar qardaş və bacılarım. Hər biriniz aktiv olmalısınız. Talib Bağırzadəni həbs elədilər. Demək olar ki, heç nə? Sıfır. Heç biriniz səsinizi çıxartmadınız. Çıxartdığınız insanlarsa, belə deyim, toplam olmasa da pərakəndə şəkildə bəzi yerlərdə səsinizi çıxartdınız. Bu keçmir. Azərbaycan hakimiyyəti insanların gücün bir yerdə olduğundan qorxur. Məhz buna uyğun olaraq sizlər də çıxmalısınız sabah. Qardaran hadisələrində 55 min cür insanları qətl elədilər. Evlərində silah olmayan, ömür boyu silah görməyən insanların evindən silahlar və s. çıxdı. Hansı işkəncələr verildi? Və buna uyğun olaraq deyirəm, məhz 15 yaşa çatana qədər, 15 yaşa qədər bütün az yaşlı uşaqlar hamısının başına hicab bağlamaq olmaz qərarını verdilər. Bu dindarlara bir mesaj deyil mi? Sabah 7 mayda çıxsın. Çıxsın dindarlar. Orada sözünüz var qardaş bacılar. Gəlin sözünüzü deyin. Açıqlama verin. Siz elə bilməyin ki sizi ATV-lər, ATV-lər, digər ATV-lər sizi efirlərə çıxardacaq. Sizə söz verəcək. Siz bu barədə fikrinizi bildirəcəksiniz. Bildirə bilməyəcəksiniz. Nə icra hakimləri sizin səsinizi eşidəcək, nə yerli orqanlar sizin səsinizi eşidəcək, nə yerli televiziyalar yaxud da ki, xarici televiziyalar. Heç kim sizin səsinizi eşitməyəcək. Çünki Azərbaycan hakimiyyətinin hisləti məhz budur. Çünki Azərbaycan hakimiyyəti Azərbaycan vətəndaşlarının səsini qısmaqdan ötürü Heydər Əlizoğlu Əliyevin qurduğu siyasəti davam etdirir. Ki, Azərbaycanda baş verən
bütün haksızlıklar kenara çıkmasın. Bakın değerli vatandaşlar, məgər polis bölmelerinin padvallarında, məgər ali məhkəmələrin zallarında, yaxud hansısa bir otaqlarında, məgər istənilən bir orqanların müəyyən bir otaqlarında Azərbaycan vətəndaşına, xalqına qarşı haqsızlıqlar olunmur mu? Olunur. Neyi gözləyirsən? O xalq sənin deyilmi? O millət sənin deyilmi? O vətəndaş sənin deyilmi? Nətər olur bu torpağa sahib çıxa bilirsən? Nətər olur bu bayrağına sahib çıxa bilirsən? Gerbinə sahib çıxa bilirsən? Amma vətəndaşına sahib çıxa bilmirsən mi? Mən Azərbaycan vətəndaşına səslənirəm. Çünki Azərbaycanda hakimiyyət deyilən bir şey yoxdur. Çünki Azərbaycanda iktidar deyilən bir şey yoxdur. Onlar sadəcə ruhsuz bədəndirlər. Onlar sadəcə yeriyə bilirlər, gəzə bilirlər. Onlar işkəncə makinəsidirlər. Onlar Azərbaycan vətəndaşını, xalqını çox pis gözlə görürlər. Düşmən gözündə görürlər. Müəyyən bir gəlir mənbəyi gözündə görürlər. Sən isə vətəndaş olaraq nəyə susacaqsan? Bu vaxta qədər 30 ildir gördüyümüz yaxud gördüyünüz haqsızlıqlar, özbaşınalıqlar bu vətəndaşa, bu millətə bəs etmirmi? Mən ümid edirəm ki, 7 mayda məhz sabah, çox qısa bir zaman qalıb, sayılı saatlar qalıbdır. Məhz sabah 3 tamamda Bakı vaxtıyla 15:00-da hər kəs olacaq 28 may metrosunun ətrafında, hər kəs olacaq Səfər Cabbalı heykəlinin ətrafında. Gedin haqqınızı istəyin, gedib orada 28 mala çıxıb, yuxarıda bir kofi deyib, oturub yuxarıdan aşağıya baxmayın. Gözləyirsən ki, məhz səni gəlib evində zorlasınlar mı? Bu zorlasınlar sözünə aylarladır, illərlədir ki, bəzi vətəndaşlarımız təəssüflər olsun ki, pis baxırlar. İndi mən buradan bir söz demək istəyirəm. Tərtər hadisələrində bütün efirlər, bütün medyalar zaten bu barədə çıxışlar edir, bu barədə videolar paylayır. Məcəl tərtər hadisələrində əskər və zabitlərimiz zorlanmadı mı? Üzür istəyirəm ifadəmə görə. Zabitlərin arxasına butulka, cins orqanlarına tok, başlarına su töküb və s. 55 min cür zorlama işləri görmədim Azərbaycan hakimiyyəti. Gördü. İndi bildiniz mi ki, deyəndə ki, insanları zorluyurlar. Düz başa düşün. O vətəndaş da sənsən. O vətəndaş da sənindir. O da Azərbaycan vətəndaşıdır. O da xalqın bir nümayəndəsidir. Deməli Azərbaycan xalqını, millətini və vətəndaşını bugün Əliyev rejimi, belə deyim də, mənim üçün xoşdur ama üzr istəyirəm, zorluyor. İndi, dəyərli Azərbaycanlılar, bizlər sizlərə demirik. Sabah 7 mayda çıxın, deyin ki, İlham Əliyev cəhənnəm ol. Demə, qardaş, demə. Sizlətlərində çağırırıq. Bəli, ora gəlirəm. Sizinə terrora çağırırıq. Sizinə silahlı üsyana çağırırıq. Sizinə İlham Əliyevə, obisinə, burisinə istifaya çağırırıq. Xeyr. Çıxırsan, deyirsən, məmur özbaşınalığına son qoyulmalıdır. Məmur talanına son qoyulmalıdır. Hansı məmurdan sıxıntı şikayətin var, o formada da çıxıb etirazını eləməlisən. Deməlisən ki, Sumqayıtın icra başçısı, məsəl üçün, o neydi onun adı? Rəzəbov idi, neydi? O məni incidir. Və yaxud Günəqədinin, nə bilim, Mıqqısının, o Mənzil İstismar Komitəsinin filan idarəsinin müdürü filan özbaşlıq edir. Yaxud Yasamar Vəyən Sokar rəhbəri, yaxud hansısa bir qaz dərəsinin rəhbəri məni incidir. Çıxın, çıxın yerli və xarici mətbuata sözünüzü deyin. Bizlər yayınlayaq, efirlərə verək. Və sonda, əlavə olaraq demək istəyirəm ki, aldığımız məlumatlara və yazışmalara dayanaraq, əsaslanaraq, Almanya, Fransa və Amerikanın səfirliklərinin diplomatik, xarici diplomatik əlaqələrindən bir neçə nəfər mülkü formada, bir stola şeyində, mülkü formada müşahidəçi qismində 28 may metrosunun ətrafında olacaqdır. Çünki bizlər deyirik ki, Azərbaycanda polis zorakılığı və s. var, onlar orada müşahidə etmək istəyirlər ki, çəkəcəklər mi, nə mi olacaq ki, doğrudan da Azərbaycanda polis zorakılığı var mı, yox mu? Ona görə dəyərli vətəndaşlar, 19 martda da eyni epizod oldu, heç kəs incidilmədi, heç kəs həbs olunmadı, heç kəsin cibindən yarım kilo narkotik, evindən 4 dənə tank çıxmadı. Və sabah təşəkkür edirəm, Süleyman bəy, təşəkkür edirəm. Bəli, söz verəcəm yenə, söz verəcəm. Bəli, çox sağ olun. Mitingdən yenə danışacağıq. Biz və gündəmin əsas mövzusu olmalı məsələ də Bayram Məmmədovun, heykəl məhbusunun, İlham Əliyevin atasının heykəlinə yazı yazıb, qul bayramı yazıb, bütün o 10 may mifini, illərdir davam edən mifini darmadağın edən bu şəxs İstanbulda ölü tapılıb dənizdə.
və mən bununla bağlı bir çıxış etdim. Məndə olan məlumatları bölüşdüm. Sokar vasitəsilə, Sokarın əli ilə tapşırığı Sokara veriblər. Bildiyiniz kimi Sokar öz bandasını saxlayır başqa ölkələrdəki kimi İstanbulda xüsusilə Türkiyədə bir neçə nəfərin fəalın, jurnalistin ölümündə, sui-qəsd təşkilində iştirak elədiyi artıq faktlarla ortaya çıxıbdı. Bu Malta'daki jurnalist Galizia Məhəmməd Mirzəlinin sui-qəsdin təşkilinin arxasında, yəni vasitəçi kimi Sokarın adı keçir, özü də bunu deyir Məhəmməd Mirzəli. Sokarın rəhbər Rövnəq Abdullayevin dayısı oğlu Anar Alizadənin qardaşı Nihat Əliyev də ölmüşdü, öldürülmüşdü, da onda tam bəlli ola bilmədi məsələ nədir. Amma bu cinayətkar qrupların artıq neft satmaq yox, artıq cinayətkar şəbəkələrlə, başqa şəbəkələrlə, düşmənçilik ədavətinə girmiş bir şəbəkə olubdur. Buna ayrıca toxunacaq. Fuad bəyin əlavə məlumatları var, bilgiləri var, onu yəqin ki, bölüşəcək bizim izləyicilərlə. İlham Əliyev, Bayram Məmmədovu bu şəkildə rahat buraxmaq istəmədi. Və o, hansısa bir şəkildə cəzalandırma tapşırığı vermişdi Təhlükəsizlik Şurasında. 10 il divara bir daşın üstünə yazı yazdığına görə bir kəsə 10 il vermişdi. Sadəcə beynəlxalq təşkilatlar bu işin üzərinə düşdüyünə görə beynəlxalq təşkilatlar İlham Əliyevlə olan müqavilələri imzalayamayacaq və yaxud da münasibətlərdə körlük yaranacağı üçün İlham Əliyev məcbur oldu, onları sərbəst bıraxdı, amma onları rahat bıraxmayacağına söz vermişdi. Çünki atasının bütünü aşırmışdılar. İlham Əliyevin barışmadığı, İlham Əliyevin daha doğrusu ona çox təsir edən məsələ onun atasının bütünü aşırmaq idi. Bu, bütpərəstliyi Azərbaycanda ləğv etmək idi ki, Bayram Məmmədovu qətl etmək sifarişində vermişdi. Təbii ki, o ərazidə, Türkiyədə, Azərbaycan cinayətkar şəbəkəsinin, hökumətin cinayətkar şəbəkəsinin başında Sokar dayanır. Baxıram ki, bu məlumatları mən paylaşandan sonra bəziləri ağzı göçəklər dururlar, deyirlər ki, niyə? Baxırsan ki, Bayram Məmmədovun özünün dostu olubdu, nə bilim, eyni heykəli yazanda o birisi Qiyas İbrahim adını biri. Yazır ki, nə bilirsən ki, o nə olubdu, bəlkə bədbəxt hadisə idi. Bu adamları bədbəxt, bəzilərini bədbəxt günə salıblar həbsdən çıxandan sonra. Bəzilərini isə öldürtdürürlər. Buna ayrıca toxunacaq. Mən istədim, Fuad bəy, sizin də bilgiləriniz varsa, mümkünsə bölüşün. Nə bilirsiniz, ümumiyyətlə, bu hadisə ilə bağlı fikirləriniz də maraqlıdır. Bütün izləyicilərdən xahiş edirəm, yayımızı bəyənin, artıq bizi çox izləyən var. Bəyənin, paylaşın, yayın, daha çox insan izləsin. Buyurun. Fuad bəy, çox təşəkkür edirəm məni. Efirinizə dəvət etdiyiniz üçün və mən də bütün Azad Söz kanalına abunə olmayanlara tövsiyə edirəm ki, Tural bəyin Azad Söz kanalına abunə olsun. Azad Söz kanalı Azərbaycanda bu dəqiqə bütün hamının deyə demək ki, hökumətin belə izlədiyi YouTube kanalları, YouTube internet resursları üzərində qurulan internet televiziyadır. Sualınıza gəldikdə və mən qeyd etmək istəyirəm, birincisi Bayram Məmmədovun ailəsinə dərin üzrünlə başsağlığı verirəm. Bayram Məmmədov İlk öncə mənim ev oğlum idi, yəni qərb Azərbaycandan idi. Çox savadlı bir şəxs idi, savadlı bir olan idi. Qiyasla o da, ümumiyyətlə, hər ikisi intellektləri yüksək olan bir Azərbaycan gəncləri olublar. Çox təəssüf edirəm ki, onların Azərbaycanda bu ailə hakimiyyətinə qarşı çıxmaları iki gəncin də, qiyasın da deyə bilərəm ki, və bayramın da, yəni həyatını qaraltdı, soldurdu, pis elədi. Birinci növbədə, əslində biz görsək, Avropada baxsaq bu cür gənclər, təsəvvür edin ki, əgər Avropada olsaydı bunlar, bu dəqiqə onların adları haradan gələrdi, bunu yəqin ki... Maksud bəy, mikrofonu bağlayın da zəhmət olmasa, ses gəlir. Üzr istəyirəm, Fatih. Xoş. Deməli, bildiyiniz kimi bu adam, bu iki gənci vaxtında İlham Əliyevə qarşı çıxdıqlarına görə İlham Əliyevin atasının hər ilk may ayının 11-də, onunda keçirilən bu Gül bayramına etiraz olaraq ki, heykənin üstündə Qul bayramı yazmaqla hər iki gəncin üzərində bir çox narkotik vasitə qoydular. Ölümlə bağlı, ölümü ilə bağlı nə fikirlərmiş? Onunla bağlı gəlirəm bu məsələyə. Birinci növbədə İstanbul polisi, bilirsiniz ki, bir an belə bir məlumat aldıq ki, bayram İstanbulda deməli, güya ki, intihar edib. Əvvəl hökumət sahibləri, İlham Əliyevə yaxınlığına bilən hökumət sahibləri bir yalan tiraj
tirajlarda, yalan tirajlarda ki, güya ki intihar edib, sonra dediler ki, boğulubdur. En nəhayət ki, yəqin ki, İlham Əliyev rejimi İstanbul polisindən bir... Buyurun, Əlşət bəy, kamera, mikrofon zəhmət olsa bağlayın, İmam Ətin bəy sizlə bağlayın, başqa hər kəs danışmayanlar bağlasın zəhmət olmasa. İstanbul polisinin verdiyi məlumata görə... Əlşət bəy, mikrofonu bağlayın. Buyurun. Hə, İstanbul polisinin verdiyi məlumata görə güya ki, bayram suda boğulubdur, özü boğulubdur, hal şahid olubdur. Kral bəy, mən məsələn, məlumata... Məlumat əsasında deyirəm ki, güya ki, gecə saatlarında bayram dənizin kənarında olubdur. Bunun ayağındakı o ay şapşapı deyirik biz, çəkkəlləri, bu ayağını necə düşürdü dənizə? Bu neyini ki, bunun şəp-şəpsini belə lorun edilərsə, ikisi də birdən-birə düşdü dənizə, bu da özünü attı gecə suya və boğuldu, çıxa bilmədi, bunu da qıraqdan biri durdu, tamaşa elədi. Və məsələn, komendant saatıdır. Heç kəs bir məlumat görüşün. Bu günləri deməli, dünən üzr istəyirəm. Bir aktivist, o da həbsdə olub, Elgiz Qəhrəman məlumat danışdı ki, komendant saatıdır və Bayram Məmmədovun evindən həmən o hadisə olan yerə, meydi tapılan yerə kimi gedən yol dükanların qarşısından keçir və həmən parka, oradan da ki, dənizə açılan yol və hər addım başı da kameralardır. Və o kameraların istənildi, tələb edildi polisdən ki, kameraların birincisini açın da. Türkiyədə bütün cinayətlərin 80%-ını kameralar vasitəsilə aşkara çıxarırlar, tapırlar. Bu adamın həmən evindən çıxıb ora getməsi ilə bağlı, bəlkə də bir 300 dənə kameranın qabağından keçibdir, heç birini polis təqdim etmir. Deyirlər ki, yoxdur, məhv olubdur. Yəni, bu nə anlama gəlir? Və bu miqyası, cinayətin miqyası hara kimi gedib dayanır ki, və arxasında nə ola bilər ki, polis, İstanbul polisi bunu örtbastır etməyə çalışır. Bu sifar, əgər sıradan bir ölüm hadisətisə, bədbət hadisətisə, niyə göstərmir? Göstərmirsə, nədir onda bu? Nə təhlil verirsiniz, Fuad bəy? Fuad bəy, təşəkkür edirəm, elə mən kameraya toxunacaqdım, siz açdınız dediniz və təkrar bunu demək istəmirəm, amma fikrimdə, özümün subyektiv fikrim budur. Türkiyədə, dünyada ümumiyyətlə belə götürsək, cinayətkarlığın açılmasıyla bağlı Türk polisinin əsas gördüyü işlərdən biri də kamera vasitəsilə, tanıma görmə kameraları vasitəsilə cinayətin aşkar olunmasıdır. İstanbula gəldikdə isə İstanbul statistikadır. Yer üzündə birinci yerdə İstanbul gelir kamera sayılarına görə, ikinci yerdə Tokyo gelir. Yaponiyanın mərkəz şəhəri. Yəni, bu mümkün deyil ki, İstanbulda heç də mümkün deyil. Bəs onda niyə bunu belə edirlər? Ona görə, İstanbul polisi. Əslində, bu cinayət prosedur məcəlləsinə baxıb desək ki, əgər İstanbul bu sifarişlidir.